Azərbaycan Texnologiya Universitetindən növbəti məzun yarmarkası keçirilib. Universitetin rektoru Professor Akif Süleymanov 40 ildə iqtisadiyyatın müxtəlif sahələri üçün mütəxəssis hazırlayan təhsil ocağının vəzifələrdən birinin məzunların işlə təmin olunmasının zəmin yaratmaq olduğunu deyib. Məzun yarmarkasında 500-dən artıq iş yeri təklif olunub. Sonra universitet rəhbərliyi, rəsmi qonaqlar və yarmarkaya qatılan şirkətlərin rəhbərləri arasında dərmi masa təşkil olunub. Görüşdə gənc kadrların işlə təmin olunması məsələsində effektivliyi artırmaq üçün həyata keçiriləcəyi addımlar müzakirə olunub. Bank sektorundan tutmuş texnoloji sferanın bütün sahələrinə qədər fəaliyyət göstərən şirkətlər burada təmsil olunurlar. Tələbələr onların fəaliyyətindən tanış olur. Eyni zamanda mütəxəssislər də tələbələrimizdən qarşılıqlı söhbətlər aparırlar, onların CV-lərini götürürlər və onların gələcəkdə işə təmin olması istiqamətində də işlər aparılır. Hal-hazırda 3-cü və 4-cü kurs tələbələri üçün vakansiya yerləri var və bu vakansiya mən də 3-cü kurs tələbəsi olmağıma baxmayaraq banklara və digər şirkətlərə öz CV-lərimi yollamışam. Güman edirəm ki, bir çoxu qəbul eləyər.